Alimlərdən xəbərdarlıq. 2025-ci ilə qədər kişilərin 40, qadınlarınsa 50%-nin çəkisi normadan çox-çox artıq olacaq. Bu isə o deməkdir ki, ürək xəstəlikləri, xərçəng, arterit, şəkərli diabet və bir çox müxtəlif xəstəliklər artacaq. Bəs ömrü qısaldan artıq çəkisə necə qurtulmalı? Diqqətli olun, 6 noyabrda qızıl qaydalar deyəcəyik. Öz başına edilən pəhrizlər hansı fəsadları yaradır? Hansı qidalar kökəldir, hansı qidalar arıqladır? Bax, buna da aydınlıq gətirəcəyik. Üzləşdiyiniz tibbi problemləri ölkənin ən rahat ailə sağlamlıq proqramında bərabər müzakirə edəcəyik.